Bəzi xanadır. Ora Çeyti dağıdır. O təpənin bəli qabağı Bəzirxanadır. Orada zəylikdir. Zəylik o təpənin o üzüdür. Hə, o tərəf. Burada zardır. Hə, burada zar kəndir. Şəhri zar. O gördüyüm o tərəf ki var, orada xoləcə yaxasın, xoləcə. Onun bəri tərəfi bu dağın o dalı bizim kənddir. Ha, bizim qabrıstanda o deyil, bax bu zarın utaracağı var. Utaracağını da görsən orada qaya var. Orada görsən qabrıstanlıq görkür. Balaca balaca şeylər var. Bu bizim kendi qabrıstanlığı. Burada qabrıstanlıqdır. Zar qabrıstanlığı. Zar qabrıstanlığı. Zar Kədimi qəbirsanı görsən orada şey heykəl var. Heykəl də var. Yox, heyvan heykəli var. O tərəfdə bayaq yuxarıda görür. Biraz qabağa versən görünər bəlkə. Nəsə yarayım yuxarıda. O nəri ilə itdi? Ha? Suyu dolduraq orada çıxaq tur suya, oradan da çatarıq, o şeyə gedərik. Ya bəncə gedək, ya ora gedək. Bəncə, xuda bəncə. Xuda bəncə gedək. Hə, işte. Ora çatdıram mərk. Çatdıram mərk. Hə, gedək xuda bəncə. Ama istəmir, ümrə olub gecə çağa, gecə. Hə, narahat olmam, gecə. Niyə? Gedəndə neçə dəqiqə getdi, gecə çıxdıq da. Hə, gecə. Atlarım. Dağ mı dağın iyi?